Hicab ki şər maraqda, hədəfdir şər yaraqda, hicabı qorumaqda qadının səadəti, hicab haqq əmanəti, din, milli ənənənin, qız gəlinin, nənənin, hicab hər bir zənənin, abır, həya, iffəti, hicab haqq əmanəti, hicab güc ki hədəfdə, izzəti haqq şərəfdə, hicabın hər tərəfdə ucalan əzəməti, hicab haqq əmanəti, haqlı haqq yol getməkdə, haqqa yardım köməkdə, hicabı hifz etməkdə, haqq əhlin cəmaəti, hicab haqq əmanəti. Biədəb şər fasonlar, şər olan hər fasonlar edirlər bu insanlar hicaba xəyanəti, hicab haqq əmanəti. Görün kim nədir hicab, nələrə qadir hicab, zəruri edir hicab Allaha ibadəti, hicab haqq əmanəti.